Necə sən dədə bu dağların qoynunda? Əla, sənin sağlığına. Gözə. Ha buna görürsən ey. Bəli. Bəs eləyir, bəli. Bizdə bəs eləyir. Çoxdan da görmürüm dağları. Çoxdan da bu ağaçları görmürüm dədə. İndi görürəm. Nə istər yaşayırsan heç belə yerə gələndə? Bak bu dağların qoynunda, bu təbiətin gözəl qoynunda. Allah Allah, mən belə yerlərdə doğulmuşam. Dağlığım belə yerlərdə keçir. Bak o dağ keçir, şimdi qayaların üzümünə uqanırlar. Ama indi oradan bura yenilər, sədini çaldır. Onu istəyirəm. Bu həm də dədə, yəqin ondan irəli gəlir ki, biz biraz da yadırğanmışıq da, yeniş yoxuş çıxmağı, düşməyi, mənə elə gəlir, o da var. Biraz çıxıb düşsək, yəqin dizimiz bərkəyər, öyrəşərik. Sən cavabdan, ki, mənim bu yeni düşənlərini yolda sanki yadırğanmışıq. Yox, Məşədi Bat demiş, dərs yarıb çıxırıq. O məsələ vardır, sınırın. Ama yüreğim diridir. Toplanıp içine cesaret edersen düşü çıkarım. Sana fethirme. Çok sağ ol. Ruhunda bir tezelik, saflaşma hissedin mi buraya gelin? Öyle bir de yol sağlığıma gayet. Bu sularda, bir sularda girmişim. Ayakalım bahası çıkmışım. Yürünüp dağınıp çıkmışım. Burada bak bu suyu görürsen. Bəli. Bir də ən kifir bir insanı, ya qadın, ya qız, ya kişi olsun. Sən oradan çıxanda bir məlakə yürüb, bir məlakə kimi çıxacaq. Belə biləsən, yürü çıxacaq. O su pərsi deyirlər, elə bir şey çıxacaq. Allah mı? Gözəllik. İnsana gözəllik çəkir, təbiət. Deyin, çoxsa. Hal-hazırda bax nəsib oğlu da ürəyimiz istəyən başqa indi dostlar da çoxdur. Yəni bir-bir saysaq əlbəttə vaxt çatmaz ona. Şükür Allah'a çoxdur. Bax sənə qulaq asanlara nə demək istəyirsən? Nə ürək sözün var? Bax deyim mən bunu göndərəcəm dostların hamısına. Mənə qulaq asanlara nə demək istəyirəm? Bax suya baxıram, əsas məsələ burasında da bir dağlı məsələyə baxıram. Baxıram, suya baxıram. Deyirəm, şükür sənə ilahi. Bunlara erməni gözü baxırmış. Bu torbalarda ermənilər, bizim bu sularımızda qılışlıyor kimlər. Son murdarı götürmez, onları təmizlədi, yürü qılışlıyor. Murdarı götürmez. Və yenə də sporun sahiblərini bizləri qaytarıb gəldik. Bunlar bəyətdən bitirəcəm. Qaytarıb gəlir, qoxudur bir yanımda. Və mən bu suyu içmirəm, ne bunu qozumu alıb öpürəm. Ama ermənilər gəlmək bilirlər bu suyu şey. Bana qalmasın, bizlərə qalmasın, ona da zanlara qalmasın. Mən onu bilirəm. Ermə bizlərə qalacaq. Gücük olmuşdu. Yürü çəkin bir şey idi. Ben mi dedim ki bunu öldür onu derim bir öldürüm. Vətənimizin gücüsü. Vətən torbağının gücüsü. Düşmən gücüsü deyil mi? Değmez. Onu da kanadını yoksun da atın çok sağ ol dede. Allah seni var eylesin. Tamam.